Herkese salam. Bugün Çin dilini nə qədər müddət öyrənə bilərəm? Sualına cavab verəcəm burada. Çin dilini öyrənmək üçün 3 ay, 5 ay deyən kurslara aldanmayın. 3 ay, 5 ay Çin dilini öyrənmək mümkün deyil. Çünki Çin dilinin yazı sistemi heroqliflərdir və bunları öyrənməyin özü belə çox böyük bir vaxt alır. Çin dilində ilk 2 səviyyəni, elementar səviyyəni öyrənmək üçün 2 səviyyəni birlikdə 5 ay bəsdir. Üçüncü səviyyəni 3 ay öyrənirik təxminən. 4-cü səviyyədən etibarən isə bu zaman artıq genişlənir. Yəni biz 4-cü səviyyəni yaxşı şəkildə öyrənmək üçün bizə ən azından 5 ay, 4-5 ay lazımdır. 5-ci səviyyədə bu 5-6 aydır. 6-cı səviyyəni isə yaxşı mənimsəmək üçün 6 ay minimal bizə lazımdır. Bütün bunları toplayanda 6 səviyyəni birlikdə 2 ilə deyirəm, amma 6-cı səviyyəni almırlar. Elə 5 ilə davam eləyirlər. 5-i almaq üçün isə bizə nə lazımdır? Bizə lazımdır təxminən 1 il yarım, belə deyək ki, bu şəkildə desək 1 il 8 ay, 1 il 10 ay. Bundan tez başa gəlməyi, belə deyək, mümkün deyil. Çünki siz onu öyrənmiş ola bilərsiniz, amma sizin dinləməniz var, sizin danışmanız var. Söz əzbərləməklə hər şey kifayət etsəydi, elə hamı oturub söz əzbərləyib gedib imtahanı verərdi. İmtahan da deyil, əsas olan danışığımızdır. Elə tələbələr var ki, mən praktikada minlərləsini görmüşəm. ECSK 5-ə tələbə gəlir, çatır, amma tələbənin nə danışığı, nə dinləməsi o deyil. Bizə dil öyrənmə prosesində ən birinci lazım olan şey onu praktikaya qoymaqdır. Praktika isə biz onu yalnızca danışıqda qoyuruq. Yəni bir çinli, siz çinliyə istəyirsinizsə deyin 7-ci səviyyəyə, bir çinli sizin ağzınızı açanda 3-cü səviyyə danışırsınızsa, yəni onu hiss eləyir. Başa düşürsünüz? Yəni imtahanla deyil. Tələbələrə bunu başa salmaq mənim o qədər çətin çəkdiyim bir hissədir ki, bəzən valideynlər uşaqları öyrənən uşaq valideyni zəng eləyir. Nə vaxt 3-cü səviyyəni verəcək, nə vaxt 4-cü səviyyəni verəcək. Amma realda, praktikada 2-ci səviyyənin sözlərini belə öyrənməkdə çətinlik çəkən uşaqlar olur. Ona görə dil öyrənəndə səbirli olmaq lazımdır. Xüsusən bu Çin dilidirsə, mən sizi səbirli olmağa dəvət edirəm. Yəni qaçmayın qabağa, keyfiyyətli öyrənməyə çalışın. Deməli, nəzərinizdə tutun, bu dili öyrənməyə başlayırsınızsa, heç olmasa 1-2 ilinizi ağılla, məntiqlə bu dilə ayırın. Əslində dil bilirsiniz, bir ixtisasa yiyələnmə 4 ildə, bakalavr 4 il nəzərdə tutulur. Ona görə məsələn, əgər siz bu videoyu təzə Çin dilinə qəbul olmuş, ixtisasa qəbul olmuş tələbələr baxırsa, elə bu gündən başlayın öyrənməyə. Bu gündən başlayın öyrənməyə. Siz 2-ci kursun axırında, 3-cü kursun axırında axtarılan bir tərcüməçi olacaqsınız. Bir dili öyrənirsinizsə, vaxt verin. Özünüzə də vaxt verin, beyninizə də vaxt verin, səbirli olun dili öyrənəndə, yiyələnməyə çalışın, qaçmayın. Və mən düşünürəm ki, əgər özünüzə 2 il ayırsanız, bu dilə keyfiyyətli şəkildə yiyələnəcəksiniz. Sonra artıq bir də Çin dili öyrənəndə ancaq söz əzbərim, yeyindirin. Bu çox səhv bir metoddur. Və əfsus ki, indi çox müəllim də bunu təbliğ eləyir. Söz əzbərlə gedəcəkskeyi ver. Səhvdir. Deyil. Məsələ bu deyil. Söz əzbərləmək yaxşı şeydir, heroqlif əzbərləmək yaxşı şeydir. Amma indi məsələn speaking clublar var. Hətta mən son açılan bu bazar günləri səhv etmirəmsə keçirdilər. Chinese Speaking Hub gedir məncə adı və bunu çox dəstəkləyirəm bu kimi layihələri. Danışıq çinlilərlə, azərbaycanlılar, bilən azərbaycanlılar danışıq. Danışığa önəm verin, xahiş eləyirəm. ECSK 3 və 4-lər var, tanıyıram ki, deyirəm müəllim biz cümlə qura bilmirik. Niyə? Niyə qura bilmirsiniz? Biz ECSK 3-ü vermisiniz axı. Ona görə qura bilmirsiniz ki, siz əzbər yönümlü getmisiniz, öyrənmisiniz, ancaq imtahana köklənmisiniz. Keyfiyyətli deyil. Bu təhsil növü, bu tədris növü, keyfiyyətli tədris növü deyil. Ondansa ECSK 2-niz olsun, amma 2-ni danışın. Ondan sonra 3-ünüz olmasın, ECSK 4-ünüz olmasın, amma danışın. Mən ona görə dərsin həmişə ilk yarısında danışdırıram, tələbəni danışdırıram. Bəlkə mən super sürətlə getmirəm və tələbələrim super sürətlə ECSK vermir, amma
vicdanım rahat gecəni yatıram ki, bu tələbəyə General Chinese, yəni ümumi Çin dili dərsi keçmişəm. HSK yönümlü dərs keçməmişəm. Çünki bütün tələbələrin məqsədi HSK vermək olmur və ümumiyyətlə HSK verəndən qabaq da tələbənin Çin dili bazası yaratmaq lazımdır. Çin dilini özünüz öyrənirsinizsə yaxşı eləyirsiniz. Özü öyrənmək də yaxşı bir metoddur. Amma ünsiyyət dinləməni qırağa qoymayın. Ölü əzbərə getməyin. Danışıq klublarından, Çinli dostlardan, yenə deyirəm, baxın Chinese Speaking Hub açılıb, mənim xoşuma gəldi. Bu gözəl bir təşəbbüsdür. Yəqin ki, belə klublar bəlkə başqaları da var, bilmirəm. Danışıq dərsləri özüm eləyirəm, amma dərs formatında istəmirəm. Həyatınıza salmağınızı istəyirəm Çin dilini. Çinli dostlarınızın olmağını istəyirəm. Azərbaycandakı Çinli tələbələrlə dost olmağınızı istəyirəm. Bax, belə formatda Çin dilinizi inkişaf etdirməyinizi istəyirəm. Ümid edirəm ki, mənim fikrim sizə aydın oldu və Çin dili öyrənəndə ölü əzbərə yox, çinlilərlə ünsiyyət quraraq, danışıq, dinləmə, yazı, oxuma qabiliyyətlərimizi birlikdə inkişaf etdirərək Çin dilini öyrənəcəyik. Əgər video sizin üçün faydalı oldusa, rəy bölməsində mənə bildirməyiniz mənim üçün xoş olar. Əgər hər hansı bir sualınız olarsa, mənim layıqa saxlaya bilərsiniz.